Bugüne kadar beşeriyette 14.520 muharebe olmuş. Bu muharebelerde 4 milyar insan öldürülüb. Tədqiqatçıların hesablamalarına göre 1945-ci ildən üzü bəri yer planetində cəmi cümlətanı 26 dinc gün yaşanmış. Hələ Allah qoymasa 20-ci əsr bəşəriyyətin kifayət qədər yetkin, ağıllı dövrüdür. Amma 20-ci əsrin elə əvvəlində şərti olaraq 1-ci Dünya Müharibəsi adıyla tarixə düşmüş bir qanlı savaş var. Elə həmin savaşdan danışacağıq. Ədəbi bələdçi olaraq Hüseyin Cavid Əfəndini İblis piyesi ilə dəvət etmişik müzakirəyə. Real izimizə düşmək üçünsə real qonaqlarımız var. Türkçülük bucağında yazıcı, türkoloq Azər Turan, müasirlik bucağında tarix üzrə fəlsəfə doktoru dosent Vasif Qafarov. Azər müəllim, sizdən başlayaq. Hüseyin Cavidin İblis piyesi poemada adlandırılır. Birinci Dünya Savaşına dair ən mükəmməl poetik həll hesab eləmək olar. Arif kim idi? Və nə istəyirdi? Hüseyin Cavidin İblis faciəsini əslində təkcə Azərbaycan ədəbiyyatında deyil, ümumi Türk ədəbiyyatı tarixində Birinci Dünya müharibəsində baş verən siyasi proseslərə, o cümlədən Osmanlı İmperatorluğunun cahan səhnəsindən yəni silinməsinə hesablanmış bir müharibənin yeganə bədi təsnifatı hesab eləmək olar. Yəni bu Türk ədəbiyyatında da belə bir örnək yoxdur. Əsər 1918-ci ildə yazılıb, yəni Birinci Dünya Müharibəsinin sona çatdığı dövrdə. Amma bilirsiniz, indi tarixçi məndən bunu daha yaxşı bilir. İstər cahan müharibəsi olsun, istər məhəlli müharibələr olsun, Azərbaycanın taleyidir. Yəni orada mütləq bir erməni amili iştirak edir. Və bizi Birinci Dünya Müharibəsinin içində çəkən də elə erməninin torpağımıza iddialarıdır. Bizi Birinci Dünya Müharibəsinin içərisində yaralı keçirən də elə erməninin torpaqlarımıza iddiasıdır. Və 1918-ci ildə çox qəribədir ki, Hüseyin Cavid Bakıda, bizim bu gözəl Bakı şəhərində ermənilərə əsir düşür. Çox maraqlı tarixdir, mən onu sizdən soruşacaqdım. Ermənilərə əsir düşür və Seyid Hüseynlə bir yerdə əsir düşürlər. Maylov teatrını saxlanılırlar, çox təsadüf nəticəsində xilas olurlar və Cavid Azərbaycanı tərk edir. Azərbaycanı tərk edib əvvəlcə Təbrizə gedir. Şeyx Məhəmməd Xiyabaninin Təcəddüd qəzetində yazılar çap elətdirir. Oradan Naxçıvana gedir. Və Naxçıvandan Bakıya artıq Hüseyin Cavid bir ədib olaraq, bir şair olaraq deyil, bir siyasi xadim olaraq qayıdır. Aras Türk Respublikasının təmsilçisi olaraq qayıdır. Amma biz və bu dönəmdə də İblis faciəsini yazır. İblis faciəsində nələr yoxdur Şəhriyar bəyim? Şu papaz ermənidir vaxtilə Ermənistana daşırmış kurşun həm də İncil deyə. Təsəvvür edirsiniz, 102 il bundan əvvəl yazılmış bir əsərdir. Fəlakətlərimizin səbəbi ki, Elxan onları sıraya düzüb və indi onları sıradan çıxarmaq istəyir, yəni Azərbaycan Türk millətinin fəlakətinə səbəb olan amilləri, onlardan biri şu papaz ermənidir vaxtilə Ermənistana daşırmış kurşun həm də İncil deyə. Kitab adı ilə silah aparırlar. İncil adı ilə. İncil adı ilə. İncil adı ilə silah aparır. Və yaxud Ərəbistanı köpürdən bu adam bir Yahudi sanırım həm də xaxam. İkinci təmayül ortaya qoyulur. Üçüncü təmayül orada ya şu əmmaməli şeytan nə diyor? İngiliz dəllalıdır İranda. Nəşr-i əfkar ediyormuş. Yəni bir Azərbaycan şairi Azərbaycanı o böyük fəlakətlərə salan amillərin içərisində yəni üç mühüm konturları cızır. Mənəvi ruhani xəritəni verir. Bəli, yəni cızır ki, yəni bizi fəlakətlərə sürükləyən səbəblər bunlardır. Və yaxud məsələn tutaq ki, bu həm də bilirsiniz, Türk milliyyətçiliyi gözəl bir şeydir. Amma Ərəb milliyyətçiliyi çox qorxulu bir şeydir. Bax, bunun fərqinə biz gərək varaq. Hüseyin Cavidin İblis əsəri Türk milliyyətçiliyinin əsəridir. Amma o Ərəb milliyyətçiliyinin əsəri olanda artıq İslamın özündə,
Çünkü axı Peygamberimizin bir hadisi var idi. Ərəbin ərəb olmayanı Allah sevgisinin dərəcəsindən başqa heç bir üstünlüğü yoxdur. Osmanlı düşüncəsinə qarşı ərəb milliyyətçiliyini ortaya gətirdilər İngilizlər. Və onun nəticələri bugünə qədər də davam edir. Müxtəlif təriqətlər adıyla, müxtəlif cərəyanlar adıyla. Xəyanət elədilər. Və Hüseyin Cavid məhz bu məqamlara da toxunur. İblis faciəsində. Hazır müəllim, mən burada daimi qonaq kimi İslam bucağından bu dəfə müdafiə eləyirəm məsələni, müzakirəni. Orada Arif kifayət qədər elə mən məktəb vaxtından oxuyandan məndə bir təəssürat yaranıb. Arif kifayət qədər asi bir obrazdır, qəhrəmandır. Müharibələr niyə var? Orada Allah ünvanlı suallar var. Nə dərəcədə asidir Hüseyin Cavid? Hüseyin Cavid asi deyildi. Yəni, engəl mənə, yaxud mənə yüksəklərə qaldır, dindir qucağında, yerlərdə süründüm, yetişir göylərə qaldır. Yəni, biz bunu bu tərəfini qaldır mənə bir seyr edeyim, xoş mu, gözəl mi cənnətdə mələklər? Yəni, asili deyil. Arifliyin əslində ədəbiyyata daxil olması, gəlməsi, Arif obrazının ədəbiyyatımıza daxil olması, artıq bu ilk Arifdir Azərbaycan ədəbiyyatında. Orada eyni zamanda ilk Elxan da Azərbaycan ədəbiyyatında. Yəni Elxan, yəni milli problemlərlə məşğul olan bir cərəyan var Elxan. Xalqı sülh barış elçisi. Elxan da ilk dəfə Azərbaycan ədəbiyyatında bu əsərdə görünür. Arif də Azərbaycan ədəbiyyatında ilk dəfə bu əsərdə görünür. Yəni o bilirsiniz Arifi uzun müddət pasifist bir obraz kimi də təqdim edirdilər. Elə deyil. Bilirsiniz İldırım ordusu var. Bəli. Tarixçi bunu təbii ki məndən yaxşı bilir, özür istəyirəm. Yəni İldırım ordularının obrazı var Cavidin İblis faciəsində. Birinci Dünya Savaşındakı Osmanlı cihad ordusunun tərkibində. Əkbər, yəni bilirsiniz Sultanın elan elədiyi Cihad Əkbər. Yəni bu Cihad Əkbərin obrazı var yəni bu İblis əsərində. Və s. və ilaxır. Yəni bir daha mən o məsələyə toxunmaq istəyirəm. Yəni Hüseyin Cavidin İblis faciəsi əslində Azərbaycan ədəbiyyatının təkcə siyasi baxımdan deyil, eyni zamanda estetik baxımdan Birinci Dünya Müharibəsi ilə eyni vaxtda gəlişməyə başlayan dünya ədəbiyyatının, modern dünya ədəbiyyatının elə bir ki, içərisində bir qatqımızdır bizim ədəbiyyat tariximizdə. Tarixə qaydaq. Vasif müəllim, Osmanlıya yardım olaraq könüllü taburlar göndərildi Azərbaycanda. Bu kimin ideyası idi, hansı zərurətdən yarandı? Əslində, Osmanlı dövləti ilə Azərbaycan arasında bu cür bir-birinə qarşılıqlı yardım münasibətlərinin tarixi Birinci Dünya Müharibəsindən daha qabaqdır. Məsələn, biz 20-ci əsrin əvvəllərində görürük ki, Hacı Zeynalabdin Tağıyevin İstanbulda, bugün də Laləli deyilən ərazidə yerləşən böyük bir 4 mərtəbəli bina tikib. Kimlər üçün tikmişdi burada? Həmin dövrdə yetim qalan uşaqlar üçün. Daim dəstəklər durulmuşdu. Bugün Türkiyədə Türk Qızılay arxivi deyilən bir arxiv var. Bu arxivdə Azərbaycanla Osmanlı dövləti arasında olan qarşılıqlı yardımlaşma ilə bağlı 10 min səhifələrlə sənədlər var. Biz gələk hələ Birinci Dünya Müharibəsinə qədər Balkan savaşlarına. Balkan savaşları dövründə Azərbaycan Osmanlı dövlətinə dəstək göstərmək üçün Azərbaycan aydınları, düzdür bu başqa bölgələrdə də, Kazanda da, Kırımda da, Orta Asiyada da vardı. Bunların içərisində ən irəli gedən Bakı mətbuatı idi. Bakı mətbuatı həmin dövrün senzurasının imkan verdiyi çərçivələr dairəsində əhalini Osmanlı dövlətinə yardıma getməyə, könüllü taburlara yazılmağa, və ya Osmanlı üçün iyanələr toplanmağa təşviq edirdilər qəzetlər, mətbuat vasitəsilə. Birinci Dünya Müharibəsinə qədər hələ Balkan savaşları dövründə deməli, Qafqazdan olan könüllülərin sayı o qədər çox oldu ki, Qafqaz süvari alayı deyilən bir könüllü tabur təşkil olundu, bir alay təşkil olundu. Həmin dövrdə Abdullah Şaiq də, Əhməd Cavad da bu könüllərin içərisində idi. Məhəmməd Hadi də burada. Məhəmməd Hadi də bunların içində. Bəli, həmin vaxtı ümumiyyətcə ordunun içərisində hər bir alayda
bir Molla ştatı vardı. Mehmet Hadi'den. Bu mollalık diyesen bu mollalık değil. Öyle bu mollalık. Öyle bu mollalık değil. Sadece yani askerlere dini taraftan bir rehber kimi. Yani cihad tefekkürü. Cihad tefekkürünün formalaşması. Bugün onun rolünü Asovadil bunu eləyir ya kim eləyir. O dövrdə əsas funksiyanı molla yerinə yetirirdi. Və əskərləri müharibəyə ruhlandırmaq və s. bu işləri mollalar görürdülər. O xüsusi şöbələrin indi hərbi hissələrdə funksiyalarını gördüyünü mollalar yerinə yetirirlər. Çünki din amili çox güclü idi. Birinci Dünya Müharibəsinə başlayanda da Osmanlı hakim dairələri İttihad və Tərəqqi Partiyası həmin dövrdə Yusif Axçura tərəfindən ortaya atılmış Osmanlılıq, İslamçılıq və Türkçülük. Bu üç cərəyanın müzakirəsi Osmanlı hakim dairələrində... Yusif Axçura Əli bəy Hüseynzadədən gələn ideyalardır da, Bazar müəllim. Yox, sizin dediyiniz 4-cü ilə, 3-cü, 4-cü ilə təsadüf edilən prosesdir. Yəni, Misirdə çıxan, Türk gəzətəsində. O hələ Birinci Dünya Müharibəsində də çox qalır. Əvvəl idi. Amma Osmanlı hakimiyyətində olan, yəni Osmanlı iqtidarı, Ənvər, Tələt, Cəmal üçlüyə hakimiyyətə gələndən sonra həm Osmanlılıq, həm Osmanlılıqdan demək olar ki, imtina eləyirdilər. Çünki Osmanlılıq işə yaramırdı. Həm İslamçılıq, həm də Türkçülüyün əsaslarına dayanan bir siyasət həyata keçirdilər. Biraz əvvəl Azər müəllim də qeyd elədi, Birinci Dünya Müharibəsinin başlamasından az sonra İngilislərə aldanan ərəblər Osmanlıya xəyanət elədilər. Yəni, İngilislər ərəblərə söz verdilər ki, gö onlara müstəqillik verəcəklər. Amma biz ərəb ölkələrdən tarixinə baxsaq... İkinci Balfour Deklarasiyası yəhudilərə də bir dövlət vəd verildi. İkinci Dünya Müharibəsindən sonra belə hələ ərəb ölkələrinin bir qismi müstəqillik əldə eləməmişdi. Biz Səudi Ərəbistanın müstəqillik tarixinə baxsaq 1971-ci ildir. Amma 1915-ci ildə İngilislər onlara güya müstəqillik verəcəklər, ərəbləri öz tərəfinə çəkdilər və Osmanlıya qarşı bunlar çıxdılar. Hüseyin Şərif Paşa. Bəli, amma artıq ərəblərin Osmanlıya qarşı çıxış etməsindən sonra artıq İslamçılığın da bir işə yaramayacağı gerçəyini ortaya qoydu. Əsas üstünlük türkçülüyə verildi, amma İslamçılıqdan da imtina edilmirdi. Və İslamçılıq cərəyanı türkçülüyün yardımcı bir qolu kimi istifadə edilirdi. Həmin dövrdən sonra artıq Osmanlı hakimiyyəti Qafqaz və Mərkəzi Asiya ilə daha çox maraqlanmağa başladı. Və ərəb ölkələrindən, yəni ərəb vilayətlərindən artıq geri çəkilməli olan Osmanlı dövləti şərqə doğru, türk xalqlarına doğru genişlənmək yolunu tutdu. Müharibə dövründə, 15-16-cı illərdə. Birinci Dünya Müharibəsinin başlanmasından az sonra hələ müharibəyə qədər Osmanlı bilirdi ki, müharibəyə girəcək. Osmanlı bilirdi ki, müharibəyə girəcək. Məsəl üçün, Osmanlı arxiv sənədlərindən əldə eləmişik, 1914-cü ilin 14 mart tarixli sənəd var. Hələ müharibəyə bir neçə ay qalmış. Rusiya imperiyasına daxil olan türk vilayətlərindən Osmanlıya yardım üçün andlı könüllülər yazılmışdılar. Elə bir statistika varmı ki, konkret Birinci Dünya Müharibəsində Azərbaycandan Osmanlıya neçə könüllü gedib və neçə şəhid var? Arxivlərdən əldə etdiyimiz məlumatlara görə Birinci Dünya Müharibəsi illərində Osmanlı ərazisində Azərbaycanlılardan ibarət bir neçə könüllü tabur təşkil olunmuşdur. Bunlardan biri Qafqaz könüllü taburu idi. Bu tabur hansı ki, Balkan müharibəsi dövründə formalaşmışdı. İbrahim Cahangirovun və Bahadur Hüseynzadənin rəhbərliyi ilə Balkan müharibəsi dövründə hələ Osmanlıya yardım göstərmişdilər, Trakya cəbhəsində vuruşmuşdular və Ədirnəyə girən ilk birliklər arasında olmuşdular. Balkan savaşından sonra həmin tabur dağıldı, yaşlı üzvlərə tərxiz olundu. Cavanlar isə hərbi məktəblərə oxumağa göndərildi. Dünya müharibəsi başladıqdan az sonra bu Qafqaz könüllü taburu yenidən İbrahim Cahangirzadənin və Bahadur Hüseynzadənin rəhbərliyi ilə yenidən təşkil olundu. İkinci bir yaradılmış tabur 1914-cü ilin dekabrında yaradılmış Osmancıq taburu idi. Osmancıq taburu
Qafqazdan olan könüllülərdən təşkil olunmuşdur. Bu Qafqazdan olana deyəndə, yəni əsasən Azərbaycanlıdır. Bəli, Qafqazda yəni burada Gürcüdən, Ermənidən söhbət getmir. Qafqaz müsəlmanlarına, o dövrdə Azərbaycan adlı dövlət yox idi deyə hamısı Qafqaz müsəlmanları gedirdi. Və bu Qafqaz müsəlmanlarından ibarət ilk taburu ikinci tabur Osmancıq taburu idi. Tabura bu adın verilməsi Ziya Göyalp'ın deməli tövsiyəsi ilə olmuşdu. O vaxtı belə bir məsələ qaldırdılar ki, elə bir ad seçək ki, həm bu könüllülərin ruhuna uyğun olsun, həm də mədəni bir deməli obraz olsun. Belə bir adı Ziya Göyalp'ın tövsiyəsi ilə seçdilər. Basım müəllim, mən deməli Türkiyə tarixi mənbələrində bir neçəsində rast gəlmişəm ki, həmin dövrdə Azərbaycandan ora gedən könüllülərə mani olan hansı bir qüvvələr var imiş? Birinci Dünya Müharibəsi illərində Osmanlı Rusiya ilə vuruşurdu. Yəni Azərbaycan da Rusiyanın müstəmləkəsi altındaydı, Rusiyanın tərkibindəydi. Birinci Dünya Müharibəsi başlanandan dərhal sonra, hələ 1914-cü ilin avqustunda Rusiya Bakıda və Poti'də hərbi vəziyyət elan elədi. Eyni zamanda cəbhə xətti də qorunurdu möhkəm. Buna görə də Azərbaycanlılar Osmanlıya açıq dəstək verə bilmirdilər və gedib könüllü də yazıla bilmirdilər. Yəni bu vəziyyətin göstərdiyi təsiri biz Cənubi Azərbaycanda daha qabarıq görürük. Cənubi Azərbaycan o dövrdə, yəni Osmanlı ilə İran Osmanlı arasında müharibə getmirdi. Biz Cənubi Azərbaycan ərazisində daha geniş miqyaslı könüllü taburların yaradıldığını görürük. Məsəl üçün, Əmir Həşmətin rəhbərliyi altında 7000 nəfərdən ibarət könüllü birləşmə yaradılmışdı Cənubi Azərbaycan ərazisində və Urmiya gölü hövzəsində Rus ordusu ilə bu Əmir Həşmətin rəhbərliyi altındakı bu könüllü birlik uzun müddət döyüşdü. Yəni, ondan başqa 300 nəfərlik, 500 nəfərlik könüllü taburlar yaradılmışdı. Ümumilikdə biz götürsək, rəqəm üzərində dayanmaq istəsək, əgər Birinci Dünya Müharibəsi illərində şimallı-canublu Azərbaycandan Osmanlı dövlətinə yardım edən, könüllü taburlarda xidmət göstərən Azərbaycanlıların sayı 10 minin üzərindədir. Gözəl rəqəmdir, yaxşı göstərir. Bundan başqa, Rus ordusunda vuruşan, amma müharibə dövründə fərdi olaraq Osmanlı tərəfinə keçən və Osmanlıya xidmət edən Qafqaz müsəlmanlarından ibarət zabitlər də olmuşdular. Yəni, müharibə dövründə Osmanlı tərəfinə keçmişdilər. Avropa cəhbəsində də belə hallar olmuşdu. Osmanlıya xidmət eləməyə başlamışdılar. Azərbaycanlıların Osmanlı ordusuna geniş miqyasda qatılması 1918-ci ildə baş verdi. Qafqaz İslam ordusunun formalaşmasında azərbaycanlılar yaxından iştirak elədilər. Osmanlını Birinci Dünya Müharibəsində qalib hesab eləmək olar, yoxsa yox? Bəli, bəli. Bir mənalı. Əgər Birinci Dünya Müharibəsi illərində Osmanlı dövləti müharibəyə qatılmasaydı, müharibə bu qədər çəkməzdi. 1921-ci ildə London konferansında... Ora gələcəyik, deməli, qalib hesab eləmək olarsa, Azərbaycanlıların da burada qalibiyyət payı var. 1921-ci ildə London konferansında İngiltərənin Xarici İşlər Naziri üzünü Türk nümayəndəsində tutaraq deyir, bu müharibə sizə görə yubandı. Əgər Osmanlı dövləti bu müharibədə iştirak etməsəydi, müharibə 4 il yox, ən uzağı 2 il davam edəcəkdi. Siz müharibəyə girdiniz və bu müharibə belə 4 il davam elədi. Bunun günahkarı sizsiniz. Məsələn, Osmanlı dövləti Çanakkale zəfəri ilə Antantanın Rusiyaya yardım etmək demək, cəhdlərinin qarşısını aldı. Və Rusiyada böhran dərinləşdi, nəticədə Rusiyada inqilab baş verdi və Rusiya imperiyası çöktü. Onun nəticəsində də digər ölkələr kimi Azərbaycan da öz müstəqilliyinə qovuşdu. Dolayısıyla bu hadisələr hamısı bir-birinlə əlaqəlidir, bağlıdır. Amma elə o Antanta əxlaq olaraq həmin Antantadır, ha? Mahiyyətcə dəyişməyib. Azər müəllim, bir ziyalı qılafına keçirdiblər bizi. Ziyalı dinc olmalıdır, sakit olmalıdır. Sən dava şavı ilə nə işin var? Belə bizi zərərsizləşdiriblər. Amma baxırıq Ziya Göyalp, Yusuf Akçura, Əhməd Cavad. Əhməd Cavad iştirak edib Birinci Dünya Müharibəsində. Məhəmməd Hadi, başqa kimlər var idi? Yəni, Azərbaycan şair yazıçıları, ümumiyyətlə, Türk şair yazıçıları həmişə cəbhənin önündə olurlar. Asım əlim danışdırıcı, mən fikirləşdim ki, yəni Hüseyin Cavidin iblisindəki biz bütün o proseslərin hamısı əks olur. Bəli. Orada bir Tatar əskəri var. Tatar əskəri Osmanlı əskərləri tərəfindən əsir götürülür.
ve deyir ki Türk olup Türkiye ateş açtığın için bir cezam var, o da idam. O da deyir ki aslında ben deyir Türkiye ateş açmadım. Beni talih getirip bura. Ve Mehmet Emin Yurdaqulun ben bir Türk'üm, dinim, cinsim uludur marşını okuyarak Türkler tarafa geçir. Veyahut mesela orada bir Arap milliyetçisi var. Deyir köfke ve talih eylemiş de üful İngilizlerle dolmuş İstanbul sevinir. Bir Arap sevinir ki İstanbul İngilizlerden dolup. Mesela şimdi Bakı alınan zaman, sözü kestim, özür dilerim. Bakı alınan zaman 1918 yılın sentyabrında. Hele Bakı alınmamıştan bir hafta, iki hafta evvel Ərəblərdən deməli İngilislərin tərəfinə keçənlər olmuşdu. Qafqazistan ordusu tərkibində bir iki Ərəb var idisə, o da İngilis xəyanət eləmişlər. Belə hallar çox oldu Ərəblərdən. Tutaq ki biz Hüseyin Cavidin Neblisindən danışırıq. Mənə elə gəlir ki Birinci Dünya Müharibəsinin Azərbaycan ədəbiyyatında bəlkə də İblisdən heç də geri qalmayan, yəni bədii səviyyəsinə, estetik səviyyəsinə görə heç də geri qalmayan Əlvah İntibah var. Məhəmməd Adinin. Yəni bizim Azərbaycan ədəbiyyatının Birinci Dünya Müharibəsindəki səsi Əlvah İntibah dəslindən. Həyatın səsləri göğsümdə həfəryar şəklində, bu insanlar ki qardaşdır və lakin yad şəklində, bu torpaq qanlı avlaqdır bəşər səyyad şəklində, ədavət daima vardır məhəbbət ad şəklində. Yəni əslində o insanlığın tarixi faciəsi əsəri Məhəmməd Adinin. Birinci Dünya Müharibəsinin içində toplanmış Məhəmməd Adı bilirsiniz o Stanislav, Ukraynanın Stanislav şəhərində, yəni Alay mollası idi, Karpat dağlarında mollalıq edirdi. Və bütün psixoloji ahəngi pozuldu Məhəmməd Adinin. Yəni o bəşərin səslərini ədəbiyyatda əks elətdirən yeganə mətindir Məhəmməd Adinin o əsəri. Yəni insanlığın tarixi faciəsi əsəri. Yəni çırpınırdın Qaradəniz baxıb Türkün bayrağına. Bu da Birinci Dünya Müharibəsində Azərbaycan ədəbiyyatından gəlib keçmiş səsidir. Əhməd Cavad da Turancı idi. Bəli, Əhməd Cavadın bu şeiri Birinci Dünya Müharibəsinin içindən gəlib keçmiş. Yəni o dalğanın gətirdiyi, yaratdığı bir şeirdir. Ədəbiyyatımızda Birinci Dünya Müharibəsinin yəni mükəmməl üç örnəyi əgər varsa, yəni üç örnək şairimiz, sənətkarımız varsa, onun biri Hüseyin Cavid-i Təbii, biri Məhəmməd Adı-dır, biri də Əhməd Cavad-dır. Hüseyin Cavidin ermənilərə əsir düşməsi səbəb nə idi? 1914-cü ildə Karsda, Otluda, Ərzurumda ermənilərin törətdiyi o zülüm, o ermənilərin törətdiyi o genosid, insanları məscidə yığıb yandırdılar. Bir, o dövrün bir mətni var. Deyir ki, məndən soruşsalar ki, dünyada ən pis qoxu nədir? Ərzurumda yazılmış mətində. Deyir, məndən soruşsalar ki, dünyada ən pis qoxu nədir? Deyir, deyərəm ki, məscidə toplanıb yandırılan tüklərin ət, sümük, dırnaq qoxusu. Yəni, bunlar bunu elədilər. Və o, bu da Birinci Dünya Müharibəsinin tərkibində olan bir prosesdir. Və buna qarşı adekvat tədbir Qafqazda Hacı Zeynalabdin Tağıyev Bakıda İslam Xeyriyyə Cəmiyyətini yaratdı və özü yarım milyon qızıl pul iadə etdi və Azərbaycandan, təsəvvür edin, o Osmanlı tərəfdir, orada hadisəni Rusiya və Ermənistan, ermənilər törədir və Azərbaycanda böyük, açıq bir Bakı və Gəncə sahibkarlarının iştirakı ilə, milyonçuların iştirakı ilə bir fond yaratdılar. Və o zamanda bizim ədəbiyyatımızın, yəni yenə Hüseyin Cavidin timsalında məzlumlar üçün bir şeir yazıldı. O uzun illər Sovet dövründə bu şeir məzlumlar üçün adı ilə gedirdi, yəni bütün kitabları. Amma əslində o şeirin orijinalı belidir. Kars və Otlu ətrafında səbəbsiz yerə alçaqcasına qətl və yağma edilən məzlumlar üçün. Və onun... Qardaş köməyi dərgisi də var idi. Onun son ideyası nə idi? Şeirin son ideyası nə idi? Deyirdi, əzməyən əzilir. Yəni, əslində, Azərbaycan burjuaziyası da, Azərbaycan ədəbiyyatı da xalqa əzməyən əzilir düşüncəsini təlqin edir. Əslində, İblis piyesində də Arif onu deyir. Bəli. Yəni, əslində, bizim ədəbiyyatımız da, burjuaziyamız da, milli məfkürəmiz də xalqa onu aşılamağa çalışdı. Yəni, başqa yolu qalmamışdı. Yəni, sevgi yolu qalmamışdı.
Təsəvvür edin ki, Birinci Dünya Müharibəsi illərində Osmanlı ərazisində, yəni Şərqi Anadolu ərazisində 650 mindən artıq türk müsəlman qətlə yetirib ermənilər tərəfindən. Dinç, sakin. 650 mindən artıq. Və Azərbaycan, Şimali Azərbaycan ərazisində 130 mindən artıq türk müsəlman sırf irqi, milli, dini əlamətlərinə görə qətlə yetirilib, soyqırım törədilib. Cənubi Azərbaycan ərazisində də İran tarixçilərinin gəldiyi ümumi rəqəmə görə 140 min türk müsəlman bu soyqırımların qurbanı olub, qətlə yetirilib. Biz Şərqi Anadolunu, Cənubi Azərbaycanı və Şimali Azərbaycanı birlikdə götürsək, ermənilər tərəfindən 1 milyondan artıq insanın məhv edilməsindən, soyqırma məruz qalmasından söhbət gedir. Təsəvvür edin ki, 1 milyon insan nə deməkdir? Həmin dövrdə Azərbaycanda 130 mindən artıq insanlar qətlə yetirilib. Azərbaycanın əhalisi nə qədər idi ki, cəmi 2 milyon əhalisi vardı. Bunun da təxminən 1,6 milyonu türk müsəlman idi. Bunun 130 mini, təxminən əhalinin bir 10%-ə yaxını məhv edilib. 200 mindən artıq insan qaçqına və məcburi köçkünə çevrilib. O dövrün qiymətləri ilə biz bu rəqəmləri hesablamaqla məşğul idik. O dövrün qiymətləri ilə Azərbaycana 11 milyard rubl maddi zərər vurulub bu soyqırımlar nəticəsində. O dövrün 11 milyard rublu bugünkü günün təxminən 500 milyard dollarına bərabərdir. Bu qədər böyük miqyasda qırğın törədilib. Kiçik bir erməni xalqı sayı 1,5-2 milyon civarında olan 18-ci ilə 1 milyon deyildi bunlar. Yəni bəli, təxminən 1,5-1,6 milyon sayı olan bir xalq öz sayı qədər türk müsəlman qırdı. Bu dəhşətlərdir. Hüseyn Cavid onları təsvir edirdi. Yəni miqyas həddindən artıq böyük idi. Və Azərbaycanda Qardaş Köməyi adlı dərgi çıxırdı. Zeynalabdin Tağıyev də böyük maliyyə dəstəyi göstərdi. Xüsusilə də Şərqi Anadolu ərazisində valideynlərini itirmiş uşaqlar yetimxanada yerləşdirilirdilər. Onların iaşəsi üçün yardım kampaniyaları aparılırdı. Azərbaycanın xüsusi nümayəndəyəti gedirdi ona. Bəli, bəli. Azər müəllim, bu məsələlərdən söhbət düşəndə o maddiyyat baxımından Zeynalabdin Tağıyevdən başqa bir adamın adı çəkilmir. Digərlərdə var, amma təkcə, o qədər deyil. Yəni, Zeynalabdin Tağıyev deyildi ki, təkcə milyoncu. Amma bilirsiniz, başqaları ola bilər ki, var, amma tutaq ki, milli şuurun oyanması üçün, yəni həlledici məqam nədir, həyat qəzisinin buraxılması maliyyə Hacı Zeynalabdin Tağıyev. Yəni, mədəni işlərdə. Mədəni işlərdə. Məktəblərdə. Quranın tərcüməsi. Quranın tərcüməsi. Quranın çapı Hacı Zeynalabdin Tağıyev. Məktəblərin açılması Hacı Zeynalabdin Tağıyev. Məsələn, İsmailiyyə binasının tikilməsi. Başqa adam tikib, amma ideya Hacı Zeynalabdin Tağıyev. Yəni, görünür, Allah Tala da bir nəfəri seçir. Yəni, Azərbaycan, məsələn, bugün Hacı Zeynalabdin Tağıyevin heykəlini qoymağa hazırlaşırdı. Yəni, görünür, yəni bu da bir Hacı Zeynalabdin Tağıyevin bir tarixi bir yəni qismətidir. Yəni, millətimizin də tarix taliyində bu olan... Hacı Zeynalabdin Tağıyev elə bir mənəvi heykəl qoyub ki, elə bir cığır açıb ki, bizim milyonçular ondan dərs götürməlidir. Təəssüf ki, Hacı Zeynalabdin Tağıyevin həmin o şəcərəsi qırılıbdır. Elə bilirlər ki, Allah heç nəyə görmür. Rusiyada 5-ci inqilabından sonra Azərbaycanın hüquqlarını, torpaq hüququnu, ərazi hüququnu, filanı, məktəb hüququnu müzakirə etmək üçün bir nümayəndəyət gedməlidir. Həmin nümayəndəyət harada yerə toplaşır? Hacı Zeynalabdin Tağıyevin evində. Yəni, tariximizin harasına baxırsan, yəni Hacı Zeynalabdin Tağıyevin haqqı millətimizin çiynində böyüdür. Bütün ciddi mərhələlərdə, müharibələr amansızlıqdır. İnsan insanın qənimidir. Bir Habil, bir Qabil savaşından 1 milyon Habil, 1 milyon Qabil savaşına qədər gəlib çıxdıq. Bəşəriyyətin üz qarası hesab olunan bir statistikanı yeri gəlməsə də mən deyim. Dünyadakı bütün aclıqları bitirmək üçün ildə 30 milyard dollar vəsait lazımdır. Bütün aclıqları bitirmək üçün 30 milyard dollar. Həmin bu 30 milyard dollar dünyadakı müharibəyə xərclənən bir həftəlik pullardır. Mən susmağı seçirəm. Siz isə özünüzə yaxşı baxın. Elə bizə də.